Salam əzizləyicilər. Binəqədi qəsəbəsi İdman kompleksinin tam yaxınlığında, tam yanında, asfalt küçədə ümumi sahəsi belə 2 sot yarım olan şəxsi tikili 7 daş kürsülüdür. Belə baxma həyət olub sizə. İçəridə göstərərəm podvalını, baxarsınız. Evin podvalı içəridən girmək olur. Kombi sistemi, şəxsi tikili evdir, qoşadaş evdir. Bura evin qapısı da var. Bura kombi sistemidir, kladovka kimi yerdir. Bura evin koridorudur. Burada belə bir yataq otağıdır, geniş yataq otağıdır. Genişli yataq otağı. Sanuzel çox yekədir. Geniş bir sanuzeli var. Və burada bir dənə də yataq otağıdır. Ev çox gölsülü, qoşa daşdır. Burada podvalı var. Görüm göstərə biləcəm mi? Açamadım mən bunu. Açdım. Baxın, çox kürsülüdür və qorudu altı. Beton kəmərlər kimi var. Və burada evin qonaq otağıdır. Evin mətbəxi buradadır. İndi çəkəcəm. Bura evin mətbəxidir. Düzdür, mətbəx balacadır, amma mətbəx əlavə eləmək üçün həyətində yeri var. Hətta evi böyütmək və hər şey mümkündür. 85 min də qiymətidir. Real alıcı endirim olacaq.